Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Göygöldə dəhşətli qəzada 5 nəfər həyatını itirdi. Tanışı ilə spirtli içki içən qadın kişini bıçaqladı, başqa əməllərinin də üstü açıldı. Qardaşı ilə narkotik vasitə alqı-satqısı ilə məşğul olduğu ortaya çıxdı. O məşəni mən satacaqdım. Lənkəranda 3 nəfər maskalı şəxs 20 yaşlı oğlanı döydülər. Və çağırdım, görüm, belə səs gəldi. 36 yaşlı qadından bir aydır ki, xəbər yoxdur, yaxınları onu axtarır. Bakıda saxta ipoteka sənədi hazırlayan mütəşəkkil dəstə saxlanıldı. Taksiyöfrdən aldadı, pul alır bax. Qəzada 5 nəfər həyatını itirib. Bu dəhşətli qəza hadisəsi Göygöl rayonunun Quşqara kəndində qeydə alınıb. Hərəkətdə olan VAZ 2107 markalı avtomobil yük maşını ilə toqquşub. Nəticədə minik avtomobilində olan 5 nəfərdən 4-ü hadisə yerində, biri isə xəstəxanaya aparılarkən keçinib. Qəzada həyatını itirən şəxslər Mahmudov Zamiq Ələddinoğlu, İbrahimov Tural Mamedoğlu, İbrahimzadə Bayram Hüseynoğlu, Hüseynov Oruc İlhamoğlu, Qüdrət Atakişiyevdir. Faktla bağlı araşdırmalara başlanılıb. 5 canın ölümünə səbəb olan hadisə ilə bağlı cinayət işi açılıb. Rayon sakini Heydər Əsgərovun döş qəfəsinin deşilmiş-kəsilmiş yarası diaqnozu ilə xəstəxanaya yerləşdirilməsi barədə şöbəyə məlumat daxil olub. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törədən Salyan rayon sakini əvvəllər məhkum olunmuş Süsən Əliqi saxlanılaraq istintaqa təqdim edilib. Araşdırma zamanı müəyyən edilib ki, Süsən Əliqi zərər çəkən şəxslə əvvəlcə bir yerdə spirtli içki qəbul edib, daha sonra aralarında yaranan mübahisə zamanı onu bıçaqlayıb. Yemək-yemək hazırladıq, oturduq, çörək yedik. Bir dənə araq içildi. Ondan sonra mən dedim ki, bir dənəsini alardıq. Onu biz belə üz-üzə deyəmişdik. Onun da qabağında bıçaq var idi. Mən də bıçağımın əlindən durdum, bıçaq boş tutmuşdu. Bəhtusu onunla ala bilməzdim, fakt. Bıçağı mən də onun əlindən aldım, vurmuşam bəli. Əməliyyat tədbirlərinin davamı olaraq müəyyən edilib ki, Süsən Əliqi həm də narkotik vasitələrin satışı ilə məşğuldur. Onun rayonun Uzuntəpə kəndi ərazisində yaşadığı evə baxış zamanı 2 ədəd kibrit qutusu və 1 ədəd kağız bükümdə narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs marixuananı satmaq məqsədi ilə qardaşı Adildən aldığını deyib. Evimdən də heçin, evimdən 2 qutu nəşə çıxdı. O nəşəni mən satacaqdım. Onu mən qardaşımdan almışdım. Cəlilabad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik vasitələri satan Adil Əliqi də tutularaq məsuliyyətə cəlb edilib. Adil Əliqinin Abşeron rayonu Qobu qəsəbəsində yerləşən evinə baxış zamanı oradan əlavə olaraq 2 kilogramdan artıq qurudulmuş marixuana aşkar olunaraq götürülüb. Haradadır, hansıdadır? Yuxarıdadır. Bir dənə xahiş edəyim, düşürdüm olaraq burada. Bu sinik ablarda. Orada kalmadı başka? Yok. Yoktaş mı? Bu... Adil Əliqi bacısına Cəlilabad rayonunda narkotik vasitələrin satışı ilə məşğul olmaq üçün marixuana satdığını etiraf edib. Bacıma satış məqsədi ilə verdim. Bacım da onu satıb 90 manat mana pul verdi. Faktla bağlı hər iki şəxs barəsində Cəlilabad rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Lənkəranın Ləş kəndində 20 yaşlı oğlan 3 nəfər tərəfindən döyülüb, xəsarət alan oğlan isə onu döyən şəxsləri heç tanımır, çünki onların üzlərində maska olub.
20 yaşlı Pərviz Köçəriyev axşam saatlarında ailəsinə məxsus pay torpağından mal qaranı evə gətirmək üçün örüş sahəsinə gedib. Bir neçə saatdan sonra malların evə pərvizsiz gəldiyini görən valideyni oğluna bir neçə dəfə zəng etsə də cavab verən olmayıb. Oğlundan nigaran qalan ata dərhal örüş sahəsinə üst tutub. Evlərindən bir neçə kilometr aralıda yerləşən sahədə Pərvizin kutqasının yerdə olduğunu görüb və ətrafda axtarışa başlayıb. Ona cavab qışırdım, ha pavli, ha pavli, getdim o meşədirə, kanalın üstündə. Və çağırdım, görəndə belə səs gəldi. Bir də çağırdım, belədir. O gördüm o şey dayılar şey kanalın içində. Ayrılıb Ali qolu bağlayır, səsin tapına bilmir, halı da yox, danışır bilmir. Bəzi halında danış. Nəsə bir uşaq mənə deyir, zəjura ilə hesabları yandırdı. O şey çıxartdı, uzatdı, sözü vurdu ona. Atası onun əl ayaqlarını açandan sonra dərhal təcili tibbi yardım xidmətinə məlumat verib. Hadisə yerinə gələn təcili yardım maşını ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılan Pərviz Köçəriyevin vəziyyəti ağır olduğu üçün o reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərdən aldığımız məlumata görə onun baş nahiyəsində zədələr var və kəllə beyin travması alıb. Həkimlərin səyi nəticəsində bir neçə saatdan sonra zərər çəkmişin huşu yerinə gəlib. İlkin dindirilmə zamanı Pərviz üzünü görə bilmədiyi 3 nəfər maskalı şəxs tərəfindən döyüldüyünü deyib. Atası Cümşüd Köçəriyev qeyd edir ki, oğlunun və onun heç kimlə ədavəti yoxdur. Faktla bağlı Lənkəran rayon polis şöbəsində cinayət işi açılıb istintaq davam edir. Bir itkin elanını nəzərinizə çatdırım. Şəkildə gördüyünüz Ağdaş rayonunda dünyaya gələn 36 yaşlı Xəyalə Seyran qızı Kərimova bu ilin avqust ayının 30-da yaşadığı Xırdalan şəhərindən gedib və bir daha geri qayıtmayıb. Bu şəxsi görüb tanıyanlardan və yaxud da barəsində məlumat olanlardan 050 407 44 44 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Taksi sürücülərinə qarşı dələduzluq edildi. İnsanların etibarından sui istifadə edərək dələduzluq yolu ilə onları aldadan mütəşəkkil dəstə üzvləri saxlanıldılar. Əməliyyat zamanı taksi sürücülərinə qarşı dələduzluq edən əvvəllər məhkum olunmuş Elməddin Kazımov, Elçin Behbudov, həmçinin Samir Hüseynli və Vüsal Zöhrabov müəyyən edilərək tutulublar. Qeyd edək ki, taksi sürücülərinə qarşı dələduzluq etmək təklifi əvvəlcə dəstə üzvü Elməddin Kazımovdan gəlib. Araşdırma zamanı məlum olub ki, dəstə üzvləri Bakı Nizami və Xətai rayonları ərazilərində yerləşən metro stansiyalarının yaxınlığında ayrı-ayrı taksi sürücülərinə müştəri kimi yaxınlaşaraq yalanlı internetdən əldə etdikləri üzərində kənar şəxsə aid fotoşəkil olan sənədi güya ipoteka arayışı kimi təqdim edib, dedikləri ünvana çatdırılmasını xahiş ediblər. Bundan sonra saxlanılanlardan biri taksi sürücüsünü kənarda dayanan digər dəstə üzvü ilə telefonla danışdırıb. Həmin şəxs isə taksi sürücüsündən yanında olan adama müxtəlif məbləğdə pul verməsini xahiş edib. Sənədi ona çatdırdıqda həmin pulu əlavə zəhmət haqqı ilə birlikdə artıqlaması ilə ödəyəcəyini yalanla vəd edib. Zəng edirdik taksilərə, avtovağzala ya hava limanına sənəd aparmaq lazım. Taksiyə verilirdi, taksidə aparırdı o. Qarşı tərəf deyirdi ki, ona 30 manat ver, gəl mən burada verirəm sənə. Sənədlər çıxardırdıq, sənədlərin üstündə şəkil yapışdırırdıq. Bunu verirdik taksi şoförlərinə, taksi şoförlərdən aldadı, pul alırdıq. Dördümüz deyəndə indi Vüsal Elçin yanında olurdu, indi o ikisi danışırdı, ya mən danışırdım, o ikisi verirdi belə. Danışırdıq ki, sən varsa sən ona ver, biz burada götürəndə gəlsin bura, göbüz üstünə orada verəcəyik. Taksi sürücüləri sənədi alıb dəstə üzvlərindən ona yaxınlaşan şəxsə pul verib deyilən ünvana getdikdə isə onu qarşılayan şəxsin olmadığını görüb dələduzluq yolu ilə aldadıldığını və ipoteka sənədi adı altında ona verilən araçların saxta olduğunu anlayıblar. Yəni, verəndə də nömrələr verildik, bir Samir nömrəsini, bir də məndəki nömrəni. Danışırdı, mən pul vardısa, verildisə düşüb gedirdim, yaxınlaşırdım Samirə yanına, Samirlə pulla bölürdük. Yaxınlaşırdıq sonra bir yerdə, Samirlə danışırdı, həm də taksiyonu danışdırdı. Mən də yanından doğurdum, ya Samirlə gəlirdim. Qeyd edək ki, saxlanılan dəstə üzvlərindən biri Vüsal Zöhrabovun üzərində şəxsi axtarış aparılan zaman ondan 0,420 qram çəkidə narkotik vasitə olan heroin aşkar edilib. Hazırda dəstə üzvlərinin hüquqa zidd əməllərindən zərər çəkmiş şəxslərin dairəsinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.